وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا الحمد لله وحده والصلاة والسلام على رسول الله أما بعد كاردش سوشي كي نجوم هالدوة بيغمبر صلى الله عليه وسلم və səhabələrin zarafatı hansı formada olubdu? Və biz necə zarafat eləyək? Ümumiyyətlə ə, zarafat barəsində məsələ insanın kəlamında, hərəkətlərində olan məsələ ilə eynidir. Sadəcə zarafat xüsusi bir məqsəd üçündür, o da güldürmək üçündür. Ona görə də ə, zarafatın necə olması barəsində danışarkən iki məsələ toxunmaq lazımdır. Bir zarafatın Amel kimi öz keyfiyyətinə baxmaq lazımdır və ikincisi onun nəticələrinə baxmaq lazımdır. Və əmlə kimi nəticələrinə baxanda, əmlə kimi özünə baxanda Əl-İsra surəsində Allah Subhanahu deyir ki, "Qolli ibadi yaqul lati ahsan inna şeytan yanzagu beynehum inna şeytan kana lin insani aduvum mubina." Deyir ki, Allah Subhanahu deyir <laughs> ki, qullarıma deyin ki, gözəl söz danışsınlar gözəl söz danışsınlar. Hətta bəzi təfsirlərdə gəlib ki, gül sözlərin ən gözəlini danışsınlar. Çünki şeytan onların arasını vurur. Və həqiqətən də şeytan insanın açıq-aydın düşmənidir. Və burada da iki məsələ var. Birincisi sözün özlüyündə ən gözəl olması və ikincisi nəticəsi. Allah Subhanahu dedik ki, ən gözəlini danışsınlar. Və ikincisinin sonuna işarə elədi işara elədi onların arasının dəyməsi adavətin, düşmənçiliyin yaranmasına. Və Zərafətdə də məsələ eynidir. Birincisi insan çalışmalıdır ki, Zərafətdə gözəl söz danışsın. Və istənilən formada necə eləyirsə Zərafəti orada haram bir iş görməsin. İndi də bu haramların hansı formada olur, onlara toxunacaq və O zərafət o vaxt, yəni sevilir ki, o vaxt yəni icazəlidir ki, o insanlarla düşmənçiliyə, ədavətə və qarşıdurmaya yönəltmir. Əksinə, insanlarla mehribanlıq, onların qəlblərinə sevinç doldurma üçün nəzərdə tutub, necə ki, bunu peyğəmbər sallallahu əleyhi və səlləm eləyərdi. Həmçinin səhabilər eləyərdilər və zarafatın özlüyündə özünə baxdıqda, zarafatın özünə baxdıqda onun keyfiyyətinə baxdıqda elə zarafatlar var ki, onlar haram, elə zarafatlar var, mübah elə zarafatlar var, müstəhabdir eləswar, yəni məkrub da ola bilər. və haram zarafata gəlincə İnsan bundan çəkilməlidir. Və çünki haram zarafat mütləq pis nəticələr aparacaq. Allah Subhanahu taala qoyduğu haram şeylər mütləq insanını bədbəxt edilən, insana ziyanə salan şeylərdir. Allah Subhanahu taala halal elədiyi şeylər isə insanın səadəti üçün nəzərdə tutulub. Bu ümumi şəriət qaydasıdır. Zarafatın haramlığının da dərəcəsi var və bu dərəcə insanın xətrinə dəyməkdən və ha küfrə qədər qalxa bilər. Və bu da zarafatın hansı növüzdə olmasından, harada, necə olmasından, aslıda nə vaxt olmasından asıldığı ki biz bunlara toxunacağıq. Ümumiyyətlə elə zarafatlar var ki, elə zarafatlar var ki, o insanı küfrə salır. İnsanı küfrə salır. Və biz hələ indi mövzuda danışırıq biz zarafatın özlüyündə. Zarafat əgər özlüyündə, yəni keyfiyyəti baxımından, özlüyündə əgər Orada Allah Subhanahu taala onun evuzu billah yani onun resuluna, möminlərə, İslamın şüurlarına yönəlibsə Zərafat lağlağı bu özlüyündə haramdır və bu özlüyündə haram olması ilə yanaşı insanı küfrə sala bilər. Necə ki Allah Subhanahu taala Tövbe surəsində deyir ki: "Ələ insa'al tahum deyə qolun: İnnamə kunnə nəxud və nə'əb." Qulə billahi və ayəti və rəsulühe kuntum istehziun. Deyir onlardan soruşduqda onlar deyirlər ki biz sadəcə ə, zarafat edib əylənirdik. Və Allah Subhanahu taala cavab verir onlara deyir ki deki Allahla onun ayələri rəsulu ilə rəsulu ilə istehzaydirdiniz. Sonra cavabı gəlir. Dedi ki la ta'tadiru. Deyir artıq üzr axtar men kad kəfərtun bədə imənikum siz artıq imanınızdan sonra kafir oldunuz və bu ayənin təfsirində gəlib ki, necəki sələf bunu xatırladır. Burada söhbət e, qurralardan, yəni Quran hafizlərindən gedərdi və münafıqlərdən bir neçəsi və həmin imanı zəif olanlardan onlarla bir yerdə deyib gülərdilər və onlar deyərdilər ki, biz onlardan, yəni e, qorxağını döyüşdə qorxağını və belə də qarniya kəsini vəsəl bucür tənə edən sözlərlə və yəni çox yeyən, döyüşdə bunlardan qorxaq və dildə bunlardan yalançı görməmişik. Və sahabelərdən biri bunu Peyğəmbər sallallahu əleyhi və səlləmə xəbər verir və Peyğəmbər sallallahu əleyhi və səlləm artıq bu ayəni e, yəni bu ayə ona nəzil olundandan sonra o münafıqlardan biri peyğəmbər sallallahu əleyhi və səmm dəvəsindən sallanmışdı. Dəvə gedirdi və onun da dizləri yerdən sürtünərdi. Artıq onun üzrü qəbul olunmadı. Bu cür zərafət özündə və burada gördüz möminlərə, xüsusilə də o möminlər əgər İslamın şüarını daşıyırsa, onlarla belə zərafət eləmək, bu cür təənə eləmək və s. yəni əyib gülmək deyək də, indi zarafatın özünə gələcək keyfiyyəti barəsində biraz geniş açıqlama öyrəcək. Bucür yəni zarafat e, küfrə aparır. İnsanı dindən çıxardır və dindən çıxardan əməllərdəndir. Həmçinin e, zarafat özlüyündə deməli zarafatın həddi, haramlıq həddi e, küfrə aparır. Küfrə qədər gedə bilər. Ona görə də insan çalışmalıdır ki, zarafatın özündə haram olmasın. Həmçinin ikinci məsələ zarafatın özlüyündə, yəni keyfiyyətlərindən zarafatın yalandan özünün yalan olmamasıdır. Yəni insan bunu yalandan uydurur ki, insanlar gülədsün. Necə ki Abu Davudda, Tirmizdə, həmçinin Nesayidə səhih sənətlə gələn riwayatdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Vay o kəsin halına ki, odir danışar, nəsə danışar və yalan bunu ora yalan əlavə eləyər ki, danışaraq yal yəni yalan danışaraq insanları güldürməyə çalışar. Yəni danışarkən yalan danışar, nəsə söz danışarkən yalan əlavə eləyər ki, ora insanları güldürsün və Sonra təkrəlir vay onun halına, vay onun halına. Biz də artıq yeni dərslərdə dəfələrlə təkrarlamışıq ki, ağibət olan günahlar, bunlar böyük günahlardandır. Və bu cür zarafat, yəmandan yəni, olmayan bir şeyi danışır ki, insanlar gülsün, bu da haramdır, bu da haramdır və Peyğəmbər sallallahu əleyhi və səlləm deyib ki, vay onun halına, vay onun halına, vay onun halına 3 dəfə. Həmçinin mühtəram müsəlmanlar, Zərafətün özündə, Zərafətün özündə müəyyən, yəni etikalar var. Müəyyən etikalar var ki, onlara riayət eləmək lazımdır. Və bu etikalardan biri deyib külmək olsa da, o Zərafətdə istihsanın olmaması. Necə ki Allah Subhanahu Taala Quran surəsində deyir ki, "Lə yasxar qawmun min qawmin əsə ayyakun khayrəm minhum və la" Nisao min nisain asa ayyakunna khayrom minhunna. Xeyron minhunna deyir ki bir qom digərini, digərini istehsa etməsin. İstehsa etməsin çünki ola bilsin ki onlar, yəni o istehsa etdikləri onlardan daha xeyirlidirlər və deyir həmincə qadınlardan da bir qom e, digər qovma istehsa etməsin çünki ola bilsin ki onlar ondan daha xeyirlidirlər. E, yəni həminçinin o Hucurat surəsinin davamında Allah Subhanahu taala başqa ədəbləri də öyrədir. Və o ədəblərdən biri də vəlā talmizū anfusakum və lā tanābazū bilalqab. Bir-birinizə tənə etməyin və bir-birinizi pis ləqəblərlə çağırmayın. Bu da zarafatın ədəblərindəndir ki, gərək insan zarafat özündə bunları eləməsin. Bu cür zarafat haramdır. Bu cür zarafat haramdır. Ümumiyyətlə təni eləmək, ayıplamaq bizdə yenə yəni, Azərbaycan da bunu prikol deyirlər. Belə bir dəyər, yəni təni eləyir, insanı gözdən salmaq və bu cür şeylər ayıplamaq necə ki Allah Subhanahu həmişə deyir ki, "Vaylinin kulli hum zatin lumazə." Deyir ki, ə, hər bir tənə edən, ayıplayanın vay halına təni edib ayplayan və halına fərq etməz. Bunu gülmək üçün elibdi. Bunun adını zarafat qoyubdu və prikol qoyubdu. Bunu cür eləyir və başqa cür əgər gözdən salmaq, təni eləmək varsa, bu haramdır. Nəcis Allah Subhanahu təkallahu cə surəsində dedi ki, eyni qaydada təlmi zu nufusakum, yəni lum sözündəndir. Bu da yəni təni eləməkdir sözlə, lağlağı ilə. Və bu cür zarafatlar da möhtərəm müsəlmanlar olmaz. Və İnsan bucür, yəni haram olan, küfr olan, içərisində yalan olan, istehsa olan, ə, təhqir olan, ayıblama olan ləqəblərlə çağırmaq, bucür zarafatlar hamısı haram zarafatlardır. Və zarafatın ə, sevilən formalarına gəlincə isə orada mühüm məsələ, mühüm məsələ insanların qəlbinə sevinç doldurmaq və burada olanların əksi. Yəni bu haram zarafatda olanların əksini gətirdikdə ə, insanların qəlbinə sevinç doldurmaq, onlara əksinə gümrahlıq vermək və onları sevindirmək, həm də müəyyən şeylərə həvəsləndirmək, xüsusən də uşaqlar, zövqcə, valideynlər, yəni yaşlı insanlar. Bu cür yəni əgər xoş, gözəl, həddi aşmayan zarafat, təbii ki, bu sevilən gözəl əməldir. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm də belə zarafatlar edirdi, bunu axırda toxunacağıq. Və ə, indi keçək zarafatın nəticə baxımından Nəticə baxımından, yəni dedik ki, zarafat keyfiyyət baxımından danışdıq ki, hansı zarafat haramdır, hansı zarafat e, yəni icazəlidir və hətta müstəhab ola bilər. Zarafatın nəticə baxımından isə birinci güldürmək məsələsi barəsində danışaq. E, ümumiyyətlə çox gülmək, çox gülmək insanın qəlbinə öldürür. Və bu barədə səhih hədislər var. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu e, Hüreyradan rivayət olan hədisdə Bunu İbni Mecid də rivayet edibdir, həmin kimi biz də gəlibdir. Peyğəmbər sallam deyir ki, "Ələ toq sura dahk və inna kətrətu dahk tumītü'l-qalb." deyir ki, gülüşü artırmayın, gülməyə artırmayın. Həqiqətində gülməyə artırmaq qalbi öldürür. Yəni ümumiyyətlə üç şey var ki, qalbi öldürür. Bunlar çox yatmaq, çox yemək və çox gülməkdir. Yəni ki, bu barədə xəbərlər var da olmuşdur və səhəd də gəlib ki, yəni ümumiyyətlə çox gülmək də qalbi öldürən bir şeydir. Və ona görə Zərafatın nəticə ətibarı ilə mütləq insan o gülməyi azaltmalıdır ki, o qəlbi öldürə bilər. Sonra isə Zərafatın nəticələri baxımından, nəticələri baxımından Əl-İsra surəsindəki ayəni yenə xatırlayaq. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, "Ey e, Allah u Subhanahu təala üzü istəmir. Allah u Subhanahu təala orada nə dedi? Dedi ki, in şeytan yən zəqo binəhm in şeytan onların arasını vurur yəni zərafət nəticə itibarı ilə əgər o pis xüsusiyyətlərlə olarsa gözəl söz olmazsa və orada ayıb istehza təhqir olarsa Zarafat nəticə itibarı ilə insanlar arasında ədavət və düşmənçilik yaradır. Bu da şəriətin qadağan elədiyi mühüm məsələlərdəndir. Həmçinin pis zarafatın nəticəsi dedik ki, nə ola bilər? Cəhənnəm ola bilər. Necə ki tövbə surəsindəki ayəni xatırlatdıq. Allahu səndəki iman gətirdikdən sonra kafir oldunuz və bu da zarafatın nəticələridir, pis nəticələridir. Və zarafatın Məqsədləri barəsində bayaq qeyd elədik ki, zarafat əgər insanın qəlbinə sevinç doldurmaq üçün olarsa, onu həvəsləndirmək üçün olarsa və orada yalan olmazsa, onda bu bu doğuran da gözəldir. İnsanlara sevinç doldurur, sevinç gətirir, lakin bir şərtlə ki, bu çox olmasın. Çünki çox olması qəlbi öldürür. Çünki çox gülmək qəlbi öldürür və Peyğəmbər sallallahu əleyhi və səlləm zarafat eliyibdi. Həmçinin onunla zarafat edildikdə gülübdi. Yəni Zərafətlərə yəni eee qulaq asıb gülübdü. Məsəl üçün Peyğəmbər sallallahu əleyhi və səlləmın Zərafətlərindən nümunə bir qoca arvad gəlir yanına və Peyğəmbər sallallahu əleyhi və səlləm cənnətdə, cənnət barəsində soruşduqda Peyğəmbər sallallahu əleyhi və səlləm ona deyir ki, cənnətə qocalar kirməyəcək. Və qoca qadını üzülüb getməsində Peyğəmbər sallallahu əleyhi və səlləm onu sevindirmək üçün artıq səbəbi, o nə üçün bu Zərafət etməyin səbəbini göstərdi ki, yəni cənnətə gələn hamı cavan olacaq və bu da o qoca qadının qəlbinə böyük sevinç doldurmuşdur. Və həmçinin e, Peyğəmbər sallallahu əleyhi və səlləmin zarafatlarından e, iki qulaqlı qardaşım, yəni həqiqətdir, lakin orada bir e, təbəssümə səbəb var. Və həmçinin o balaca uşaqlara e, filan şeyin atası bu cür müraciətlər edərdi. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına gələn sahabe Ədi ibn Hatim o 2 dənə 2 dənə ipi sapı, qara sapla ağ sapı yastığın altına qoymuşdu. Bəqərə surəsində Ramazan bağla, Ramazanla bağlı ayəni düzgün başa düşməmişdi və Peyğəmbər salsam demişdi ki, mən onu yastığımın altına qoyuram və ora da baxıram. Peyğəmbər salsam dedi ki, əgər doğurdan da o sən dediyin o ağla qara sap həqiqim arasında olsaydı, sənin deyir başın, yəni başın, yəni qulaqların ara məsafəsi çox böyük olardı nə mənada, yəni yastığın başqa bir ləfsdə deyək ki, yastığın böyük olardı nə mənada, yəni ki, əgər birbaşa da bu üfüqdən sərbək etərəq ağsabla qarasab, onlar sənin yastığın altına yerləşə görsən nə boyda yastığın var da, bu mənada və bu da birbaşa da yəni, müəyyəmində yəni gülməli və insanın qəlbindən sevinç dolduran bir şeydir və bu cür zarafatlar həmçinin insan peyğəmbər sallallahu əleyhi və səlləm içində öz qəlbində peyğəmbər sallallahu əleyhi və səlləmə məhəbbətin artdığını hiss edir və bu da doğrudan da bu cür formada insanlarla edilsə bir şərtlə ki çox olmasın ki qəlbi gülməy öldürür, edilsə bu insanlar arasında məhəbbət yaradır. Həmçinin peyğəmbər sallallahu əleyhi və səlləmdən yəni rivayet olunur ki peyğəmbər sallallahu əleyhi və səlləm məsciddə sahabelər fəcrdən sonra bir az keçdikdən sonra orada qalan sahabelər Ə, təbii ki, orada artıq namaz qılan yox idi, onlara rahat eləməzdilər. Necə ki, bizdə indi görürük, bəzən görsən ki, namaz qılanlar var məsciddə, hamı deyir, gülür və insan orada namazdan tamamilə yanır. Yo bu formada yoxsa abilər cahillət dövründə olan keçənləri danışıb deyib gülərdilər və Peyğəmbər sallallahu əleyhi və səlləm də onun ümumiyyətlə gülməsi çox az rəvayət olunan bir şeydir və Peyğəmbər sallallahu əleyhi və səlləm də onların danışdığına ə, qulaq asaraq təbəssüm edərdi. Və bu da Peyğəmbər sallallahu əleyhi və səlləmın necə zarafat etməsi sualına cavabdır. İnşallah bundan kifayət edənə Allah Subhanahu taala eşitib faydanlarda nəsin. Və sallallahu alə nəbiynə və səlləmə təslimən kətiran və aləhi və səhbi əcməin.